Düşmənin xeyli sayda canlı qüvvəsini, miatan bateriyalarını, haubit artilleri toplarını məhv edib və məhv etməyə davam edir. İnşallah bayrağımızı Şuşada, Ağdərədə dağılmazıq. Ateş! Ateş! Mən Mahmudov Nəsimi Telmanoğlu. Könüllü olaraq bu döyüşlərə qatılmışam. İnşallah öz bölməmlə bir yerdə düşmən ayağı altında qalan torbaqları azad edib bayrağımızı orada dalğalandıracaq. Mənim için çalışmaya kadar Fərhan Arif olur. Vətənim Azərbaycan uğrunda döyüşmək mənə böyük fəxrdir. Qozaqlarımızın mütəvli uğrunda gedən döyüşlərdə son damla qanımıza rəkmuşacaq. Qarabağda Azərbaycan bayrağını dalğalandıracaq.